Facebook sayfasındakı statusunda erməni politoloq Suren Surenyas hesab edir ki, Ermənistanın baş naziri Nikol Paşinyanın hakimiyyətdən uzaqlaşdırılması Qarabağı xilas etməyəcək, lakin ən azı Ermənistanı xilas etmək mümkündür. Bugün Qarabağ subyektliyinin bütün komponentlərini itirib. İndiki şəraitdə siyasi muxtariyyəti nəzərdə tutan istənilən variantı müzakirə etmək özü mənasızdır. Kobud şəkildə desək, bizim qırmızı xətlər yaratmaq üçün resurslarımız yoxdur. İndi ermənilərin ancaq Qarabağda yaşamaq hüququndan danışmaq olar. Bu sualı birbaşa Rusiya tərəfi qarşısında qaldırmaq lazımdır, deyə Surenyas qeyd edir. O bildirib ki, Rusiyadan verilən təkliflər çox pisdir, lakin Bakı onları qəbul edərsə, heç olmasa ermənilərin yaşamaq hüququna zəmanət verilər. Rusiyanın təkliflərini tənqid etmək asandır, lakin zaman və beynəlxalq kontekst bizim əleyhimizə işləyir. Əgər indi siyasi həll yolları tapılmasa, çox yox, 2-3 aydan sonra biz daha yüksək bədəl ödəməli olacaq. Surenyas hesab edir ki, Rusiya sülhməramlı missiyası öz mandatını həyata keçirmir. Lakin buna baxmayaraq, beynəlxalq sülhməramlı missiyanın Qarabağa dəvət edilməsi ilə bağlı çağırışlar reallıqdan kənardır və manipulyasiyadır. BMT, ATƏT belə bir qərar qəbul etməyəcək. Azərbaycan bu təklif müzakirə belə etməyəcək. Fransada daxil olmaqla, dünyada elə bir ölkə yoxdur ki, bugün Azərbaycan və Türkiyə ilə sərt qarşı durmaya cəsarət etsin.